Bir neçə ildir Kürdə suyun azaldığını nəzərə alan salyanlı meliyoratorlar isti aylarda su qıtlığı yaşanmasın deyə ilk növbədə üzən su nasos stansiyalarının sayını artırıblar. Həmçinin əsaslı təmir işləri aparmaqla mövcud su nasos stansiyalarının məhsuldarlığını yüksəldiblər. Suvarma sistemləri idarəsinə məxsus 10 su nasos stansiyası, 37 hidrotexniki qurğu, 10 elektrik mühərriki də təmir edilib. Əkin sahələrinə suvarma suyunun tez və itkisiz ötürülməsini təmin etmək üçün 500 kilometrə yaxın magistral və təsərrüfat daxili kanallar da lildən təmizlənib. Ümumiyyətlə, Salyanda 45 min hektardan çox suvarılan əkin yeri var. Bu sahələrin tam və fasiləsiz olaraq suvarılması üçün gündəlik olaraq Kür çayından əkin yerlərinə kifayət qədər su verilir. Suvarma təsərrüfatını yaxşılaşdırmaq, həmçinin suvarılan əkin yerlərini genişləndirmək üçün təmir bərpa işləri tədbirlər planına uyğun olaraq ilin sonuna kimi davam etdiriləcək. Əlavə olaraq 8 su nasos stansiyası əsaslı təmir olunacaq. Pərvanə Əliyeva, Vüqar Məlikov, Salyan.